Mr. President of General Conference, Cənab Baş Konfransın sədri, Mr. President of Executive Board, Cənab İdarə Heyətinin sədri, xanım baş direktor, hörmətli dostlar, xanımlar və cənablar, əvvəla, noyabrın 13-də Parisdə baş vermiş dəhşətli terror hadisəsi ilə bağlı Azərbaycan xalqı adından Fransa xalqına dərin hüzünlə başsağlığı vermək istəyirəm. Azərbaycan xalqı Fransa xalqının kədərini bölüşür və Fransa Respublikasının tarixində bu faciəli məqamda Fransa xalqı ilə çiyin-çiyinə dayanır. Bu dəhşətli terror hadisəsi bir daha nümayiş etdirir ki, beynəlxalq ictimaiyyət bu bəla ilə mübarizə aparmaq üçün öz səylərini birləşdirməlidir. Dünyanın heç bir ölkəsinə bu cür hücumlərə məruz qalmayacağı barədə 100%-lik zəmanət verilə bilməz. Buna görə də beynəlxalq ictimaiyyətin birgə səyləri bizə bu bəla ilə mübarizə aparmağa kömək edə bilər. Keçmişdə çoxsaylı terror hadisələrinin qurbanı olmuş bir ölkə kimi, Azərbaycan terrorizmə qarşı mübarizədə öz rolunu oynayır və bu rol beynəlxalq ictimaiyyət tərəfindən qiymətləndirilir. Azərbaycan UNESCO-nun fəal üzvüdür. 23 ildən artıqdır ki, demək olar ki, müstəqilliyini bərpa etdikdən dərhal sonra Azərbaycan UNESCO-nun üzvü olmuşdur və bəşəri dəyərlərin təşviqində öz rolunu oynamaqdadır. Azərbaycan demək olar ki, UNESCO-nun bütün konvensiyalarını və digər hüquqi aktlarını imzalamış və ratifikasiya etmişdir. 2003-cü ildə Azərbaycan və UNESCO arasında mədəniyyət, elm, təhsil və kommunikasiya sahələrində əməkdaşlıq üzrə çərçivə sazişi imzalanmışdır. Bu da Azərbaycana UNESCO donorlarının birinə çevrilmək imkanı vermişdir. Bu, ən az inkişaf etmiş ölkələr qarşısında bizim öhdəliyimizdir. Müstəqillik dövrünün əvvəlində Azərbaycan özü yoxsulluq, İqtisadi böhran, işğal və iqtisadi tənəzzüllə üzləşmişdi və o zaman biz beynəlxalq yardım alırdıq. İndi isə bu yaxşılığın əvəzini ödəmək və dünyanın inkişaf məramına töhfə vermək növbəsi bizdədir. Tamamilə əminəm ki, UNESCO-nun təhsil, mədəniyyət və əlbəttə ki, elm kimi fəaliyyət sahələri bəşəriyyətin inkişafı üçün əsas fəaliyyət sahələridir və bu sahələrin inkişaf etməsi dünyamızı daha da təhlükəsiz edəcəkdir. İçəri şəhər, Şirvanşahlar sarayı, Qız qalası, Qobustan qayalarındakı rəsimlər kimi tarixi abidələrimizin dünya irsi siyahısına daxil olan UNESCO tərəfindən qorunan abidələr sırasında yer alması bizi fərəhləndirir. Azərbaycan qədim mədəniyyət, tarix, adət-ənənələr torpağıdır. Lakin eyni zamanda müstəqil dövlət kimi yalnız 24 il yaşayan çox gənc bir dövlətdir. Bu illər bir siyasi sistemdən digər siyasi sistemə, planlaşdırılan iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid illəri olmuşdur və bu illər ərzində ölkəmiz uğurlar əldə edə bilmişdir. Bugün Azərbaycan beynəlxalq arenada etibarlı tərəfdaş və təmsil olunduğu təşkilatların fəal üzvüdür və bizim ən böyük siyasi və diplomatik uğurumuz 2011-ci ildə 155 ölkənin dəstəyi ilə BMT-nin Təhlükəsizlik Şurasına üzv seçilməmiz idi. Bu da beynəlxalq ictimaiyyət tərəfindən qlobal arenada Azərbaycanın rolunun, uğurlu fəaliyyətinin tanınması və bizim nailiyyətlərimizə hörmət, etimad və minnətdarlıq əlaməti idi. Beynəlxalq ictimaiyyətin
etibarlı üzvü kimi, Təhlükəsizlik Şurasında sədirlik etdiyimiz 2 il ərzində biz 2 vacib məsələyə diqqəti yönəltdik. Bunlar beynəlxalq terörizmə qarşı mübarizə və mədəniyyətlər arası diyaloqdur. Əfsuslar olsun ki, müstəqillik illərinin lap əvvəlindən Azərbaycan erməni təcavüzünün qurbanına çevrilmişdir. Azərbaycanın beynəlxalq səviyyədə tanınan torpaqlarının Ermənistan tərəfindən işğalı bugünə kimi davam edir. Azərbaycanlılara qarşı yürüdülən etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşmüşdür. 250 min azərbaycanlı Ermənistandan deportasiya olunmuş və etnik təmizlənməyə məruz qalmışdır. 750 min nəfər isə öz ölkəmizdə məcburi köçkünə çevrilmişdir. Biz humanitar fəlakətlə üzləşmişdik və o zaman biz iqtisadi cəhətdən o qədər də inkişaf etməmişdik. Biz çox kasıb ölkə idik. Bugün televiziyada Avropanın üzləşdiyi miqrasiya böhranı ilə bağlı reportajları izləyərkən, əlbəttə ki, biz evlərini tərk etmək məcburiyyətində olan insanların ağrısını başa düşürük. Eyni zamanda biz bu prosesin Avropada yaşayanlar üçün də çətinliklər törətdiyini də anlayırıq. Lakin eyni zamanda 1992-ci, 1993-cü illəri xatırlayırıq. Bu illər ərzində biz Azərbaycanda 1 milyona yaxın insanlara yerləşdirməli idik. O vaxtlar Azərbaycan əhalisi təxminən 8 milyondan bir az artıq idi. Beləliklə, bu, dünya miqyasında adam başına düşən qaçqın və məcburi köçkünlərin sayının ən yüksək göstəricisi idi. Qaçqın və məcburi köçkünləri cəmiyyətimizə inteqrasiya etmək üçün əlimizdən gələni etdik. Bugün onlar ölkəmizin inkişafında çox vacib rol oynayırlar. Ermənistan nəinki beynəlxalq hüquq normalarını, həm də tarixi ədaləti pozur. BMT-nin Təhlükəsizlik Şurası Ermənistan qoşunlarının Azərbaycan ərazilərindən qeyd şərtsiz və dərhal çıxarılmasını tələb edən 4 qətnamə qəbul etmişdir. Əfsuslar olsun ki, o vaxtdan 20 ildən artıq vaxt ötmüşdür və bu qətnamələr icra olunmur. Burada biz beynəlxalq arenada qlobal təhlükəsizlik və qlobal konfigurasiya ilə bağlı çox vacib məsələ ilə üzləşirik. Söhbət aparıcı beynəlxalq təşkilatların qərarları və qətnamələrinə məhəl qoyulmamasından və buna görə heç bir cəzanın tətbiq edilməməsindən gedir. Ermənistan BMT Təhlükəsizlik Şurasının qətnamələrinə məhəl qoymamağa davam edir və bu hərəkətinə görə heç bir təzyiq ilə qarşılaşmır. Bu məsələ ciddi şəkildə nəzərdən keçirilməlidir və biz Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin icra mexanizmlərini təkmilləşdirməliyik ki, İkili standartlara yol verilməsin. Çünki biz hamımız bilirik ki, bəzi hallarda Təhlükəsizlik Şurasının qətnamələri bir neçə günə, hətta bir neçə saata icra olunur. Lakin bizim timsalımızda 20 ildən artıqdır ki, danışıqlar masasında heç bir irəliləyiş yoxdur. Çünki Ermənistan sülh istəmir. Onlar bizimlə sülh şəraitində yaşamaq istəmirlər. Onlar imkanları olduğu qədər işğalçılıq siyasətini davam etdirmək istəyirlər. Və əfsuslar olsun ki, bugünə qədər buna nail ola biliblər. Lakin zaman bizim tərəfimizdədir. Zaman ədalətin tərəfindədir, beynəlxalq hüququn tərəfindədir. Və mən əminəm ki, Azərbaycan bütün dünya tərəfindən tanınan öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Azərbaycanın ərazi bütövlüyü istənilən digər ölkənin ərazi bütövlüyü kimi eyni dəyərə malikdir. İşğal nəticəsində bizim tarixi, memarlıq və dini abidələrimiz məhv edilmişdir. Siz bu vəziyyətlə bağlı video və rəsimlərlə internet vasitəsilə tanış ola bilərsiniz. Azərbaycanın 600-dən çox tarixi və memarlıq abidəsi erməni silahlı qüvvələri tərəfindən tamamilə məhv edilmişdir. Daxilində 40 min eksponat sərgilənən 22 muzey məhv edilmişdir. O cümlədən bizim tarixi irsimizə aid olan qiymətli nümunələr muzeylərdən uğurlanaraq sonradan müxtəlif aksionlarda satılmışdır.
auctions. Ten mosques. Erməni işğalçıları tərəfindən 10 məscid yerlə yeksən olunmuşdur. Buna baxmayaraq siz bugün Bakının mərkəzində Azərbaycan hökuməti tərəfindən bərpa olunmuş erməni kilsəsini görə bilərsiniz. Bu, multikulturalizmə olan yanaşmada bir fərqdir. Bu, dini tolerantlığa olan yanaşmada bir fərqdir. Və bu, bir daha terrorizmin heç bir dinə, milli mənsubiyyətə malik olmadığını nümayiş etdirir. İslamı terrorizmlə əlaqələndirmək tamamilə qəbul edilməzdir. Mən müsəlman ölkəsini erməni terrorizmindən, işğalından, tarixi abidələrinin məhv edilməsindən əziyyət çəkən bir ölkəni təmsil edirəm. Əlbəttə ki, biz torpaqlarımıza qayıdacağıq. Biz şəhərlərimizi bərpa edəcəyik. Orada yeni məktəb və xəstəxanalar inşa edəcəyik, lakin tarixi abidələrimizi bərpa edə bilməyəcəyik. Ermənilər bizim tarixi irsimizi məhv ediblər, lakin onlar bizim iradəmizi, evlərinə geri qayıtmaq istəyən qaçqın və məcburi köçkünlərin Bakıda və Azərbaycanın digər şəhərlərində dünyaya gələn, öz tarixi torpaqlarını heç vaxt görməyən, lakin doğma torpaqlarına qayıtmaq üçün qəlbində böyük iradə ilə yaşayan insanların nəvə və nəticələrinin iradəsini məhv edə bilməzlər. Onlar geri qayıdacaqlar. Biz Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün hər şey edəcəyik. Bir daha qeyd etmək istəyirəm ki, beynəlxalq hüquq normaları Azərbaycanın mövqeyini tamamilə dəstəkləyir. Eyni zamanda Dağlıq Qarabağ Azərbaycanın tarixi torpağıdır. Qarabağ sözünün mənşəyi Azərbaycana məxsusdur. Bu, qara bağ deməkdir. Bunun erməni dilində başqa heç bir mənası yoxdur. Ermənilər bu ərazidə 19-cu əsrin ortalarında məskunlaşıblar. 20-ci əsrin əvvəllərinə təsadüf edən Çar Rusiyasının xəritələrinə baxsanız görəcəksiniz ki, Ermənistanın bugünkü ərazisinin bütün şəhərlərinin və kəndlərinin, bütün toponimlərinin mütləq əksəriyyətinin adları öz mənşəyini Azərbaycan dilindən götürüb. Rusiya İmperiyasının süqutundan sonra 1918-ci ildə ilk Azərbaycan Demokratik Respublikası yaradılmışdır. Bu respublikanın qəbul etdiyi ilk fərmanlardan biri Yerivanı Azərbaycandan Ermənistana vermək oldu. Ermənistanın bugünkü paytaxtı 20-ci əsrin əvvəlində əhalisinin 80%-ni Azərbaycanlar təşkil edən bizim tarixi İrəvan şəhərimizdir. Bugün bu şəhər tamamilə etnik təmizləməyə məruz qalıb. Beləliklə, tarix və beynəlxalq hüquq bizim mövqeyimizi dəstəkləyir. Və sizin də təsəvvür edə bildiyiniz kimi bu məsələ Azərbaycan üçün, Azərbaycanın hər bir vətəndaşı üçün bir nömrəli məsələdir. Bu faciəvi hadisələrə və bugünə kimi davam edən işğala baxmayaraq Azərbaycan transformasiyada böyük uğura imza ata bilmişdi. Biz güclü demokratik təsisatlar yaratmışıq, müasir siyasi və çoxpartiyalı sistem qurmuşuq. Azərbaycan bütün azadlıqlara hörmət edildiyi bir ölkədir. Söhbət, siyasi fəaliyyət azadlığı, mətbuat azadlığı, toplaşma azadlığından gedir. Dünya Bankının qiymətləndirməsinə əsasən 2008-ci ildə Azərbaycanlıların yalnız 17%-i internet istifadəçisi idi. 2015-ci ildə bu göstərici artıq 75% təşkil edir. Bizim planımız bütün ölkə ərazisini geniş zolaqlı pulsuz internet rabitəsi ilə əhatə etməkdir. Bu, mətbuat azadlığının, informasiya azadlığının bizim üçün prioritet məsələlər sırasına daxil edildiyini aydın nümayiş etdirir. Cənab Sədrin qeyd etdiyi kimi, Azərbaycan iqtisadi inkişaf sayəsində böyük irəliləyiş edib. Buna üzərimizdə olan qaçqın və məcburi köçkün yükünə rəğmən nail olunmuşdur. Ötən 10 illikdə iqtisadi inkişaf dünyada ən sürətlilər sırasında idi, 300%-dən çox. İnsan kapitalına sərmayə yatırmaqla biz 10 il müddətində yoxsulluğun səviyyəsini əhəmiyyətli dərəcədə, demək olar ki, 50%-dən 5%-ə qədər azalda bildik. İşsizlik səviyyəsi hətta 5%-dən azdır.
Bizim çox az xarici borcumuz var. Yalnız daxili məhsulun 12%-ni təşkil edir və Ümumdünya Davos İqtisadi Forumuna əsasən Azərbaycan iqtisadiyyatı qlobal rəqabətliliyinə görə 40-cı yerdədir. Beləliklə, iqtisadi islahatlar bizə maliyyə ehtiyatlarımızı toplamağa, onları sosial inkişafa və infrastrukturun inkişafına yönəltməyə imkan verdi. Biz gələcəyə investisiya yatırırıq, biz təhsilə investisiya yatırırıq. Azərbaycanda məktəblərin ümumi sayı 5000-ə qədərdir. Bunların 3000-dən çoxu ötən 10 il ərzində Azərbaycanda inşa edilmişdir. Biz demək olar ki, 100%-lik savadlığa nail olmuşuq. Bu da öz növbəsində bizim gələcəyimizin çox güclü intellekt mənbəyidir. Ötən 10 il ərzində tikilmiş 500-dən artıq xəstəxana və digər səhiyyə müəssisəsi insanlarımıza müasir tibb xidmətlərindən faydalanmaq imkanını verir. Beləliklə, insan kapitalının inkişaf etdirilməsi bizim üçün həmişə ciddi qəbul olunan prioritet məsələ olmuş və olmaqda davam edir. Cənab sədrin qeyd etdiyi kimi, Azərbaycan sivilizasiyalar arası və mədəniyyətlər arası dialoqda çox fəal rol oynayır. Biz mədəniyyətlər arası dialoq mövzusunda keçirilən 3 forumda UNESCO-nun rəsmi tərəfdaşımız olmasından və Şərqlə Qərbin qovşağında yerləşən, əhalisinin əksəriyyəti müsəlmanlar təşkil edən, lakin eyni zamanda dünyəvi cəmiyyəti və hökuməti olan Avropa Şurasının və İslam Əməkdaşlıq Təşkilatının üzvü olan bir ölkə kimi unikal rol oynamasından qürur hissi duyuruq. Bu çox əlverişli fürsətdən istifadə edərək biz insanları, sivilizasiyaları bir-birinə daha da yaxınlaşdırmağa çalışırıq. 2008-ci ildə İslam Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin mədəniyyət nazirlərinin, Avropa Şurasına üzv olan ölkələrin mədəniyyət nazirlərinin görüşündə iştirakını təmin edən Bakı Prosesi adlı forum təşəbbüsünü irəli sürdükdə bu tərəfimizdən atılmış birinci addım idi. Sonra 2009-cu ildə biz əksinə etdik. İslam ölkələrinin mədəniyyət nazirlərinin görüşünə Avropa Şurasına üzv olan ölkələrin mədəniyyət nazirlərini dəvət etdik. Bugün mədəniyyətlər arası dialoqa heç zaman olmadığı kimi böyük ehtiyac var. Bakı prosesi təşəbbüsünü irəli sürdükdə dünyadakı vəziyyət tamamilə fərqli idi. Bugün etimadsızlığın səviyyəsinin artdığını görürük. Müvafiq tədbirlər görməsək, dini zəmində qarşıdurmaların hamımız üçün daha da böyük problemlərə gətirib çıxaracağını görürük. Lakin biz sülh şəraitində yaşaya bilərik və düşünürəm ki, Azərbaycan kimi ölkələrin nümunələri bunu əyəni şəkildə göstərir. Bizim ölkəmizdə bütün dinlərin nümayəndələri sülh və dostluq şəraitində yaşayırlar. Hökumətimiz, dövlətimiz nəinki məscidlərin tikintisinə, hətta kilsələrin, pravoslav və katolik kilsələrin, sinagogların yenidən qurulmasına və tikintisinə sərmayə yatırır. Qafqaz regionunda ən qədim kilsələrdən birinin Azərbaycanda qədim Şəki şəhərinin yaxınlığında yerləşməsindən fərəhlənirik. Eyni zamanda 743-cü ildə tikilmiş ən qədim məscidlərdən birinin Azərbaycanın qədim Şamaxı şəhərində yerləşməsindən qürur hissi keçiririk. Müxtəlif konfessiyaların nümayəndələri eyni masa arxasında dini bayramları qeyd edirlər. Buna görə də multikulturalizm bizim üçün bugün müzakirə olunan, sadəcə işləyib-işləməməsindən, həyata keçilib-keçilməməsindən asılı olmayaraq bir ideya deyil. Bizim üçün multikulturalizm bizim adət-ənənəmizdir. Bugün multikulturalizm təkcə ənənə deyil, bu dövlət siyasətidir və bizim həyat tərzimizdir. Bu mümkündür, çünki bizim bu sahədə topladığımız çox vacib təcrübəmiz var. Bunun bir nümunəsi bu il Azərbaycanın ilk Avropa oyunlarına ev sahibliyi etməsidir. Çox qəribədir ki, Avropadan başqa bütün qitələrin öz oyunları var idi. Olimpiya oyunlarının ana vətəni qədim Yunanistan olmuşdur.
Sonra Baron de Coubertin oyunları burada, Fransada bərpa etmişdir. Lakin Avropanın heç zaman özünə məxsus oyunları olmamışdır. Beləliklə, Avropa Olimpiya Komitəsinin müsəlman ölkəsində Avropa oyunlarının bərpa etməsi ilə əlaqədar müdrik qərarı multikulturalizm və tolerantlıq ideyalarının hamımız üçün əhəmiyyət kəsb etdiyini nümayiş etdirir. Oyunlar uğurla keçirilmişdir və Avropanın 50 Olimpiya Komitəsini təmsil edən 6000-dən çox atlet oyunlarda iştirak etmişdi. 2017-ci ildə biz İslam Həmrəylik oyunlarına ev sahibliyi edəcəyik. Ola bilsin ki, uzun illər ərzində Azərbaycan və Bakı bu iki yarışın bir məkanda keçiriləcəyi yeganə yer olaraq qalacaqdır. Biz qarşılıqlı anlaşmaya töhfə verməyi davam etdirəcəyik. Çünki multikulturalizm qarşılıqlı anlaşmaya, qarşılıqlı hörmətə əsaslanır. Siz digər dinlərə öz dininizə rəğbət bəslədiyiniz kimi hörmət etməlisiniz. Siz qonşunuzdan milliyyətini və kilsədə, sinagogda və məsciddə ibadət etməsini soruşmadan onunla yanaşı yaşamalısınız. Yalnız bu halda biz potensial riskləri azalda bilərik. Biz artan gərginlikləri aradan qaldıra bilərik. Əfsuslar olsun ki, dünyada vəziyyət bizim istədiyimiz istiqamətə doğru dəyişmir. Biz səylərimizi birləşdirməliyik. Biz Azərbaycanda qitələri, sivilizasiyaları bir araya gətirmək üçün üzərimizə düşən vəzifəni yerinə yetiririk. Konfransın sədrinin qeyd etdiyi kimi, gələn il biz xüsusilə multikulturalizm, dini və etnik tolerantlıq məsələlərinin müzakirəsini nəzərdə tutan BMT-nin Sivilizasiyaların Alyansının qlobal forumuna ev sahibliyi edəcəyik. Bu məsələdə UNESCO-nun unikal rolunu vurğulamaq istəyirəm. Biz UNESCO-nun fəaliyyətini və baş direktoru xanım Irina Bokovanın güclü rəhbərliyini dəstəkləyirik və Azərbaycan öz şərəfli fəaliyyətində UNESCO-ya dəstək olmaq üçün əlindən gələni edəcəkdir. Bir daha sizi salamlamaq, sizə hörmətimi ifadə etmək və UNESCO-nun 70-ci ildönümü münasibəti ilə sizi təbrik etmək istəyirəm. Çox sağ olun.